Ukrayna tərəfindən daxil olmuş müraciətlərə cavab olaraq, mövcud vəziyyətlə əlaqədar zərər çəkmiş ərazilərin elektrik enerjisi ilə dayanıqlı təchizatının bərpası məqsədi ilə Azərbaycan tərəfindən Ukrayna xalqına əsas elektrik avadanlıqlarından ibarət humanitar yardım göndərilib. Ukraynadakı böhranla bağlı Azərbaycan Respublikasının göstərdiyi humanitar yardımın ümumi məbləği artıq 30 milyon manata yaxındır. Bununla yanaşı son 6 ay ərzində müxtəlif qurumlar tərəfindən Ukrayna xalqına humanitar yardım xarakterli xidmətlər göstərilib. Baş vermiş hadiseler neticesinde Ukrayna'nın infrastrukturuna çok ciddi zarar değmiştir. Ve bu bakımdan Ukrayna'nın arazilerinde enerji teminatında çok ciddi problemler yaşanır. Bu məqsədle Azerbaycan devleti elektrik avadanlıqlarından ibaret növbəti yardımı gönderir. Azer Enerji Səhmdar Cəmiyyəti tarafından bugün həmin yardımda 45 güç transformatoru ve 50 generator gönderilir. Ümumi dəyəri 1 milyon 422 manat və çəkisi 52 ton olan bu yardımın ilk hissəsi bu günləri göndərilir. Növbəti isə yaxın günlərdə yola salınacaqdır. Azərbaycan indiyə qədər göstərdiyi yardımı xatırlayırıq. Bu, Ukraynada bir çox insanın həyatını xilas edən 1000 ton ərzaq, dərman, tibbi avadanlıqdır. Bugün bizim için vacib yük humanitar karvan gönderildi. Bu xəstəxanalar Ukraynanın enerji infrastrukturunun zərər çektiği məsələlər için nəzərdə tutulmuş enerji komponentler ve transformatorlar, generatorlardır. Bu bizim değer verdiğimiz, həmişə hatırlayacağımız səmimi dostluğun təzahürüdür. Ve buna göre biz həm Azərbaycan rəhbərliyinə, həm də Azərbaycan xalqına çok minnətdarıq. Qeyd edək ki, müharibədən zərər çəkmiş, ailə üzvlərini itirmiş ümumilikdə 90-a yaxın Ukraynalı uşaq tipi və sosial psixoloji reabilitasiya məqsədi ilə ölkəmizə gətirilib. Emil Məlikov, Nail Babayev, Azərtac.